Harda çoxlu insan görmək olar? Küçədə. Neyi nazik dilimlərə doğrayırlar? Təkrar. Neyi nazik dilimlərə doğrayırlar? Çörəyi. Nizami Gəncəvinin ən məşhur qəhrəmanı kimdir? Leyli. Yanğın baş verdikdə nə edirlər? Söndürürlər. Qonağa ilk olaraq nə təklif edirlər? Çay. Bitti. 20 saniyə sizə lazım olmadı. Daha az müddətə siz cavablaya bildiniz. Amma bir məqam var. Siz populyar cavabları tapa bilmişsiniz ya yox? Bax, bu sual altındadır. Araşdıraq. Araşdıraq. Yaxınlaşıram yanınıza. Hörmətli Vüqar, sizin cavablarla davam edirik. Mən sizə 5 sual ünvanladım. Bəli. 100 nəfər arasında sorğu aparmışıq, ən populyar cavabları axtarırıq. Mən sizə sual verdim ki, harada çoxlu insan görmək olar? Siz dediniz ki... Küçədə. Bəli, siz dediniz küçədə. Maraqlıdır. Alqışlayırsınız? Özüm alqışlayıram. Doğrudan alqışa dəyər? 100%. Onda gəlin baxaq, görək neçə nəfər küçə cavabı verir. Diqqət ekrana. 6 nəfər. Mən sizə sual verdim ki, nəyi nazik dilimlərlə doğrayırlar? Siz dediniz ki... Çörək. Bəli, siz dediniz çörək. Alqışlayırsınız özünüzü? 100%. Onda bir dənə də alqışlayın. Neçə nəfər çörək deyib. Diqqət ekrana. Məncə alqışlamayın da. Mən sizə sual verdim ki, Nizami Gəncəvinin ən məşhur qəhrəmanı kimdir? Siz dediniz ki... Leyli. Leyli, bəli. Neçə nəfər Leyli cavabını deyib? Diqqət ekrana. 21 nəfər, deməli ki, alqışlamayın, sizə düşmür. Bir fikir çalmaq düşmür sizə, bir də alqışlamaq, mən sizə indən deyirəm. Mən sizə sual verdim ki, yanğın baş verdikdə nə edirlər? Siz dediniz ki... Söndürürlər. Söndürürlər, bəli. Neçə nəfər söndürürlər deyib. Diqqət ekrana. Daha ikiyə dil vurmurlar. Davam edirik və sonuncu sual belə idi. Qonağa ilk olaraq nə təklif edirlər sualını sizə ünvanladım. Siz dediniz ki... %100 çay. Bəli, siz dediniz çay. Qonağa çay təklif edirsiniz? 100%. Onda mən sizə qonaq gələcəm. Diqqət ekrana. 37 nəfər və sizin ümumilikdə 95 xalınız var. Amma bizə 200 xal lazımdır. 105 xal çatmır. Komanda FM-çilər sizi gözləyir. Buyurun. Hörmətli FM-çilər, mən sizi təbrik edirəm. 95 xalınız var, amma mən düşünürəm ki, 200 xal sizə çox lazımdır. 500 manat sizə baxır, bir də mənə baxır. Bilmirəm, mənimlə qalacaq, yoxsa sizinlə gedəcək. 105 xala ehtiyacınız var. Bunun üçün Abdullanı dəvət edirik mərkəzə! Abdullah, elə bir gittiniz, gəldiniz, kökəldiniz biraz. Yemək yiyirdim, aparmışdım. Gözləməz onu, tapdınız. Hər yerdə nəsə tapıram da yeməli. Biz əslində yığışdırmışdıq hər yeri ki, gəlib yiyəcək buralara. Amma görünür ki, tapmışsınız. Bəli, tapmışam. Aboylar yiyilib, eybi yoxdur. Hürmətli Abdullah, biz sizinlə davam edirik. Sizə 5 sual ünvanlayacağım. Hə, rəqəmə baxırsınız. 95 xalınız var, sizə 105 xal lazımdır. Yəni, 105 xal toplamalısınız ki, 500 manatlıq sertifikatı götürəsiniz. 5 sualını ünvanlayacağım. 100 nəfər arasında sorğu aparmışıq, ən populyar cavabları axtarırıq. Eyni sualları, həmin 5 sualı ki, mən Vüqar bəyə ünvanlamışdım. Populyar cavabları xahiş edirəm tapın. Əgər sizin cavabınız Vüqar bəyin cavabı ilə üst-üstə düşərsə, bu səsi eşidəcəksiniz. Və dərhal cavabınızı dəyişib başqa cavab deməlisiniz. Düşünürəm ki, aydındır. Bəli, bəli. Bir dənə də sirr açım. Sizin 25 saniyə vaxtınız olacaq. 25 saniyə ərzində çalışın ki, populyar cavabları tapasınız. Öskürürsünüz indən. Bayaq da asqırdı. Sonra nə olacaq? Səsimi köşləyirdim. Hər şey yaxşı olar. Mən hal-hazırda artıq hazıram. Sadəcə birinci sualdan sonra vaxt gedəcək. Hazırsınız? Bəli. Harada çoxlu insan görmək olar? Metroda. Neyi nazik dilimlərlə doğrayırlar? Portağal. Nizami Gəncəvinin ən məşhur qəhrəmanı kimdir? Fərhad Bəşirin. Yanğın baş verdikdə nə edirlər? 112-yə zəng eləyirlər. Qonağa ilk olaraq nə təklif edirlər? Çay. Qənd. Hörmətli Abdullah, maraqlı bir 105 xalı toplaya bilmişsiniz, yoxsa yox? Yaxşı başlamışdım, axırda biraz zəiflədim sanki.
Bilmiyorum. Ama yaxşı başlamışsın. Belki de 105 halınız var. Yaxınlaşıram yanınıza. Abdullah, cevablar hoşunuza geldi. Dediğim kimi, evvelki bir iki cevap benim hoşuma geldi. Hansı cevap hoşunuza gelmedi? Qonaq gelme meselesinde çay diyen kimi, sonra qəndi nedense yadıma düştü. Bəs ne təklif edirsiniz başka? Yemek olar, kalmak olar. Siz daha önce yemeydi. Yemek ne təklif edirdiniz? Onu niye tapa bilmedim? Yemek ne təklif edirdiniz? Mənim maraqlıdır. Yemeğe... Yaxşı kebab çekebilirim, yəqin kebab olar. Yani sizin iş yerinizde, ben FM'e gelsem, siz mənə kebab getirəcəksiniz. Olar, problem yok. Abdullah gelir. bir dakika, qonaq gelir. Yani harada da o, belə şəraitiniz varsa, əhsən sizə, mən sizi təbrik edirəm. Biz hal-hazırda Vüqar Bey'in cevablarını ekranda görəcəyik. Hətta görürük. Sən nə dedin? Bilmirik nədir. Herhalde bax, bu cevabları gördük. 95 xal toplayıb Vüqar Bey. 105 xala ihtiyacınız var. Ve sizin cevablarla devam edirik. Hürmetli Abdullah, mən size sual verdim ki, harada çoxlu insan görmeli olar? Siz dediniz ki... Metro. Bəli, siz dediniz metropolitində. Metroda çoxlu adam görmeli olar. Maraqlıdır. Neçə nəfər metro cevabını deyib. Diqqət ekrana... 29 nəfər. Qeyd edeyim ki, konsert cavabını deseydiniz Vüqar Bey, bu ikinci ən populyar cavab idi. Metro isə birinci ən populyar cavab idi ki, Abdullah səsləndirdi. Mən sizə sual verdim. Nəyi nazik dilimlərlə doğruyurlar? Siz dediniz ki... Portağal. Bəli, siz dediniz portağal. Maraqlıdır. Neçə nəfər portağal cavabını deyib? Limon. Çox nazik doğruyursunuz. Portağal biraz nazik, yani doğrama olar hamıya çatsın. Bir dənə olur adet. O vaxtı bizim bufetimiz var idi məktəbdə. Gedirdik kalbasları o qədər nazikdir. Yəni belə tutanda o bir tərəfi görə bilirdin. Portağal cavabını neçə nəfər deyib? Diqqət ekrana. 2 nəfər. Hə, orada biraz. Mən sizə sual verdim ki, Nizami Gəncəvinin ən məşhur qəhrəmanı kimdir? Siz nə dediniz? Mən nə dediyimi bilmirəm yalından çox. Siz dediniz ki, Fərhad və Şirin. Biz yalnız Fərhadı götürdük. Şirin gözləmə otağındadır. Heç nəfər Fərhad cavabını deyib. Diqqət ekrana. 16 nəfər. 142 xalımız var. 2 ən populyar cavabı demək lazımdır. Əgər siz Nizami Gəncəvin ən məşhur qəhrəmanı kimdir sualına? Məcnun desəydiniz, 22 xal toplayacaqdınız. Bu ikinci ən populyar cavabıdır. Və əgər siz Xosrov desəydiniz, bu ən populyar cavabıdır və sizə 23 xal gətirəcəkdi. Mən sizə sual verdim ki, yanğın baş verdikdə nə edirlər? Siz dediniz ki... 112-yə zəng edirlər. Bəli, siz dediniz ki, Fövqəladə Hallar Nazirinə zəng edirlər. Neçə nəfər 112-yə zəng edir? Diqqət ekrana... 34 nəfər, bəli. Qaçırlar cavabını deseydiniz Vüqar, bu ikinci ən populyar cavabıydı. Birinci ən populyar cavabı artıq səsləndirdi Abdullah. Abdullah, 24 xala ehtiyac var. Populyar cavab olmalıdır ki, siz 200 manatı qazanasınız. Mən sizə sual verdim ki, qonağa ilk olaraq nə təklif edirlər? Siz dediniz ki... Qənd. Nə maraq. Təsəvvür edin ki, Abdullah gəlirsən. Qapını deyirsiniz, qapını açır. Xoş gəlmişsiniz, Abdullah sizə qənd verir. Gedməyin bunlara. Qənd. Qənd cavabı populyardır. Mən fikirləşdim ki, birinci çay. Çünki çay dedim X oldu. Dedim çaydan sonra da nə deyirə qənd. Şokolad falan deyərdiniz də, yəni qənd niyə? Diqqət ekrana. Heç kəs. Mənə... Zəhmət olmasa. Qarşılayın. Buyurun.